hazırlaşın. Birazdan Natamam Podcast başlayır. Herkese salam. Xoş gördük hər birinizi. Həftənin 5-ci günü, cümə günü gəldi. Bu isə o deməkdir ki, Natamam Podcast efirdədir. Və bəndəniz Elman Və mən Natavan. sizinlə birlikdəyik. Siz isə nə etməlisiniz? Təbii ki, mütləq kanala abunə olmalısınız, şərh yazmalısınız, videoları bəyənməlisiniz. Sona qədər izləməlisiniz. Sona qədər izləməlisiniz. Çünki siz bəzən bizim söhbətlərimizi yarımçıq dinləyirsiniz və bizim maraqlı söhbətlərimizi qaçırırsınız. Çünki bu normal bir şeydir. Ümumiyyətlə insan uzun bir söhbət eləyəndə o isinişmə prosesi vardır. O gedir. Ardısa söhbətin məsəl üçün atıram 2 saatlıq bir söhbət debat edəmisənsə, o 2 saatın 1 saatın tamamında sən başlayırsan əməlli başlı belə beyni və fikirlər gəlməyə. Ona görə də siz də mütləq şəkildə videolarımızı sona qədər izləyin. Sıxılsaz 2x qoyun izləyin. Hə, yəni şey eləyin də, nədir onun adı? Onsuz da iş görə çoxu qulaq asır podkastda, ya maşın sürə-sürə podkastda qulaq asırsınız. Qulaq asın, axıra kimi dinləyin. Bu arada Instagramda çox gözəl bəyənilər gəlir, şərhlər gəlir. Instagramda çox aktivizlər bizim izləyicilərimiz. Çox gözəldir, çox təşəkkür edirik. Yəni belə olun, belə qalın. Bu bizim üçün çox böyük bir motivasiyadır. Sizdən ilhamlanırıq. Demək ki, biz doğru eləyirik nə isə ki, siz bizə bax belə şərh yazırsınız, bax belə fikirlər bildirirsiniz, videoları. Artıq çəkiliş eləmək istəyirik də. Ki, yəni, ki, görəsən bundan bağlı nə yazır deyirlər. Həm də biz artıq Instagram izləyicilərini də düşünüb bir şeylər çəkmək istəyirik. Ona görə də bizim Instagram adresimizi hal-hazırda görürsüz. Elman, niyə 3-cü kameranı qoşmamısan? Bax, Allah sənin əlavə versin. Verməsin, Allah eləməsin. Dostlar, bugün sizinlə çox maraqlı bir mövzunu müzakirə eləyəcəyik. Məncə hamınıza maraqlı olacaq bir mövzudur. Bugün biz satışdan danışacağıq. Satış adamından danışacağıq. Düzgün satışdan danışacağıq. Satıcı necə olmalıdır ondan danışacağıq və təbii ki, müştərilərdən də danışacağıq. Elman bu səfər elə bir mövzu seçib ki, keçən səfər spiritualizm idi. Mən hakim idim, özə hakim deyildi. Bu səfər də mənim çox hakim ola bilmədiyim bir mövzudur. Amma Elman, mən sənin kimi qeyri-ciddiyyətlə qarşılamayacağam bu mövzu. Amma mən bir dənə söz... Əsniyə. Mən bir dənə söz deyim. Ay. Mən elə eləməmişdim. Yazın. Açın o video, baxın, şərhə burada link olacaq. Burada da görürsünüz. Baxın ki, mənim orada insanlara necə aydınlatma yolumda Elman məndən mırtlaşır. Ya, mırtlaşmamışam, vallahi həqiqətən. İzləyicilər qərar versin. Satışda ümumiyyətlə iki önəmli belə deyək də fiqur var. Satıcı və alıcı. İndi bunları biz təfərrüatı ilə danışacağıq, amma başlamamışdan qabaq təbii ki, bizim doğma məkanımıza çevrilən Oikos İnkişaf Mərkəzinə öz təşəkkürümüzü bildirmək istəyirik. Bizə yaratdıqları şəraitə görə bizim üçün Oikos İnkişaf Mərkəzi istəyərlər, soyuq əllər, isti ürəklərdir. Dostlar, Oikos haqqında qısa bir məlumat verirəm və mövzumuza başlayırıq. Oikos İnkişaf Mərkəzi 2018-ci ildən etibarən inkişaf, öyrənmə və fərdi potensialın üzə çıxarılması istiqamətində fəaliyyət göstərir və bugün Oikos həm Buzovna, həm də Ağşəhər filialları ilə xidmətinizdədir. Oikos İnkişaf Mərkəzi inkişaf etmək, dəyişmək və daha irəli getmək istəyən hər kəs üçün doğru məkandır. Əlaqə nömrələrini görürsüz, Instagram adresini görürsüz, rəsmi saytını görürsüz. Ehtiyac duyursunuzsa müraciət eləyə bilərsiniz. Biz isə başlayaq. Deməli, dediyim kimi, bugün biz satışdan danışacağıq. Ümumiyyətlə, satışdan danışanda nələrə diqqət edəcəyik? Satışın nə olduğunu başa düşməyə çalışacağıq. Pis satıcı nələr eləyir, ondan danışacağıq. Yaxşı satıcı nələr eləyir, ondan danışacağıq. Ümumiyyətlə, texnikalar haqqında danışacağıq və belə bir aramızda qısa bir sual cavab eləyəcəyik. Təbii ki, sonda sənə də bir oyunumuz var. Wow. Onu da mütləq oynayacağıq ki, mövzumuza aiddir. Ümumiyyətlə, mən sənə belə bir sual verim, Natavan. Sənin fikrin mənim üçün çox önəmlidir. Bu arada bu qeydi eləyim. Əgər
bu satışla bağlı təlim keçənlər, satışla bağlı praktikası, satışla bağlı bilgiləri məndən çox olan insanlar bu videoya baxsa, hər hansısa bir səhv eləyə bilərəm. Mən bildiyim qədərini danışacağam, çalışacağam ki, bildiyimdən kənar bir şey danışmayayım. Ona görə də səhvim olsa düzəldin və onu şərh formasında YouTube-da qeyd eləyin, biz də oxuyaq. Mən sənə bilmədiyim halda danışacağam buna görə. Bax, çəkilişə başlamamışdan qabaq Natamana belə bir şey dedim ki, mövzu elə mövzudur ki, sən məndən çox danışacaqsan. Çox xahiş edirəm. Bax, bu dəqiqə siz aşağıda o timeline-ı görürsünüz. Yadda saxlayın və baxın, mənim dediyim olacaq ki, Natavan məndən çox danışacaq. Ki mən də onu istəyirəm. Natavan məndən çox danışsın. Ay, çox sağ ol, təşəkkürlər. Birinci belə bir sual vermək istəyirəm sənə. Ümumiyyətlə bu dəqiqə Azərbaycanın satış səviyyəsindən təbii ki, bir şeyləri satmaq, sunmaq baxımından Azərbaycanın hal-hazırki satış səviyyəsindən nə dərəcədə razısan? Burada bütün satışlar gedir. Market, hansısa bank, hansısa bir mobil operator tətbiqi falan. Satış, hər şey. Səncə, yəni aptek nə qədər? Nədir səncə bu dəqiqə Azərbaycanda satışın səviyyəsi? Mənim bildiyim qədər ümumiyyətlə, hələ hər şeyi qoyaq kənara. Bir insan özü, məsələn, öz yerin yoxdur, məkanın falan yoxdur, yer işlətmirsən, hansısa bir işə düzəlmirsən. Bu işdə deyirlər ki, sənin işin bunu görməkdir. Всё, müdiriyyət sənə başqa bir şey istəmir də, düzdür. Deyir ki, bu gəldi, məsələn, müştəri gəldi, bu şəkildə yanaşırsan falan. Orada sənin göstərdiyin potensial artıq, sənin bu işi istəmək yox ha, sənin pulu nə qədər istəməyindən önəmlidir. Aha. Bax, işindən zəhləsi də gedə bilər o insanın. Hər gün 8-6, nə bilim, hər gün sübdən durub işinə getmək falan, əsniyə, isti yatağından durub gedir, ya da ki, yayın ortasında cəmaət dincəlir dənizdə falan, bu yenə də işləyir falan. Sevmir də işini, düzdür. Amma gəlir, sırf pul qazansın deyə elə bir artistlik eləyir ki, amma yaxşı mənada artistlik. Elə gözəl müştərilərlə daxilə girsən, həqiqətən də adam o işi o qədər də sevmir. Gələcək planları var. Amma məqsədi var. Məqsədi pul qazanmaqdır. Deyir ki, mənə məsəl üçün müdiriyyət maaş verəcək ayın sonunda 350 manat. Amma mənə müdiriyyət deyib ki, satış eləsən, sənə üstünə pul da verəcək, bonus kimi. Ya da çay voyzat söhbətlərində, ofisantsa, ya da fərq yoxdur, hər bir iş. Hər bir işdə ümumiyyətlə belə bir şey vardı. Mən də məsəl üçün pilates treneram. Çox işləsəm, çox pulum olacaq, az işləsəm, az olacaq. Sən də satışa aidsən, ha? Mütləq. Bax, orada sənin artıq danışıq tərzin, sənin insanlarla empatiya qurman, nəyi necə danışmaq. Bizim bir dənə də videomuz var, onun da linklərini buralara qoyarıq. Toğrul bəylə olan satış daha da danışmışdıq. Həqiqətən birinci əslində belə pis çıxmaz, heç kəs bunu pis qəbul eləməsin. İnsan kəndisini pazarlamalı. Özün özünü birinci satmalısan. Yenə deyirəm, pis mənada yox. Yaxşı mənada. İşləyirsən və sənə inanmalıdır müştəri. Çünki sənlə birbaşa kontaktda olur. Sən ona məsəl üçün, bugün adi bir dənə stakan elə belə satacağım. Birinci özünə inanmalısan ki, bu stakan nə dərəcədə qəşəngdir, nə dərəcədə bunda içmək komfortludur, nə dərəcədə istidir, soyuq saxlayır, falan da prosta misal çəkirəm. Ona özün inanandan sonra qarşı tərəfə də o enerjini yayırsan və o da artıq sənə inanır və sənə güvənərək o şeyi və burada da günün sonunda satmış olursan. Sözümün canı nədir? Nəyə görə bu adam bunu eləyir? Çünki pulu sevir. Çünki pul istəyir. Pul qazanmaq istəyir. Mən həmişə demişəm, öz iş yerimdə də, müdiriyyətlə də biz bunu danışanda deyirəm, ya normalda da deyirəm. Kim ki o belə gəlir, gedir, elə belə müştəri sazdır, ya da elə belə saata baxır ki, Sinan Engin satış mütəxəssisi var bir dənə. O yaşam koçluğu da verir insanlara. Türkdür, axsaçlı kişi. Azərbaycana da gələcəkdi, seminarı olacaqdı. Tanınır o. Çox yaxşıdır o. Çünki spiritualistdir də eyni zamanda Elman, bəli. Amma insanlara yaşam koçluğunun yanında satış, necə satmalısan, onu da çox gözəl öyrənir. Zaten biznesmenlər də onun müştərilərinin çoxsu. Sözüm nədir? O hər dəfəsində deyir ki, birinci özün necə deyim, satdığın şeyə inanmalısan.
almalısan, ondan sonra özünü pazarlamaq, yəni birinci özgüvəni verməlisən qarşı tərəfə ki, çünki satdığın şey də sənin ona inanmaq şeyindən gedir. İndi Elman deyəcək ki, yenə Natavan bağlayır enerji söhbətinə falan söhbətinə. Elə deyil. Həqiqətən pulu istəyir, pulu sevirsən, ehtiyacın var artıq pula. Bunun üçün də hər şey eləyə bilərsən satış mənasında. Gəldim, getdim, saatıma bax. Hə, o nəyə görə onu dedim, indi yadıma düşdü. O deyir ki, hansı ki işdə sən saatıma durub baxırsan, bilirsən, sən heç zəngin olmayacaqsan. Baxım saat nə vaxt bitir, işimin bitməyinə nə qədər qalıb, bu deyil. Bunu eləyənlər zaten heç vaxt satışda eləyə bilmirlər. Hələ onlara aldıqları maaş da kifayət eləyir. Sonra da başlayırlar ki, Azərbaycanda pul qazanmaq olmur. Nə bilim 250 manat mənim harama çatsın. Elə bir söhbətlər, üzr istəyirəm, Muran kəsərsən. 250 manat mənim nəyimə çatsın, mənim alsın. 250 manatdır, nə bilim aldığım maaş mənim nəyimə çatsın. Elə bir söhbət deyil. Sən bugün pula həqiqətən də ehtiyac duysan, sırf pul qazanmağa görə ciddiyəm Elman o satışda qəşəng eləyər. 100% qatılıram sənə. Amma mən belə bir düzəliş eləmək istəyərdim. Deməli bizim o vaxtı qatıldığımız bir praktiki satış kursu var idi. Orada bizə müştəriləri 3 yerə bölmüşdülər. Deməli müştərilər orada balıqla müqayisə olunmuşdu. İndi sənə də onu deyəcəm. Deməli 3 balıq növüdür. Tuna, akula, delfin. Yəni müştərini bax bu 3 kateqoriya, yox, üzr istəyirəm, çox üzr istəyirəm, satıcını 3 kateqoriyaya bölmüşdülər. Tuna, akula, bir də delfin. Səncə bax bu indi 3 balıq dedim nə? Yəni bu üçünün arasında səncə ən güclü görünən hansıdır? Akula, düzdür? Hamı düşünə bilər ki, mən akula satıcı olacağam, amma doğrusu akula satıcı olmaq deyil. Orada söhbət nə idi? Bax tuna balıqlarından söhbət gedir. Tuna balıqları ümumiyyətlə necə balıqlardır? Vetsiz balıqlardır. Düzdür? Yəni ona nə bilim vur, yaralı onu vecinə deyil, qana xaxa gedəcək, başa düşdün. Amma akula necə bir balıqdır? Suya düşmək istəyərsən akula ilə bir yerdə. Heç kim suya düşmək istəməz akula ilə bir yerdə. Delfin necə balıqdır? Ağıllı balıqdır. Başa düşdün? Bax bu 3 satıcı tipidir. Akula, daha doğrusu tuna, akula, bir də delfin. Və hər kəs əslində əgər satışla məşğul olursansa, sən maksimum dərəcədə delfin olmağa çalışmalısan. Həm mülayim. Bəli. Yəni akula bizə nətərdir? Akula hədəfinə, şikarına çox odaqlıdır. Yəni satacam da, başa düşdün? Amma burada məsələ satacam deyil. Ümumiyyətlə satışda belə bir şey var. Satış eləyən adam istənilən sferada. Baxın, fərqi yoxdur. Nə satırsan sat. Göyərti satırsansa belə. Aşağılamıram ha. Yəni bu sənin seçimin ola bilər. Biz buna həmişə hörmətlə yanaşmışıq. Müştəridən, daha doğrusu müştəri səndən razı qalmalıdır. Bu önəmlidir. Satışın belə deyək də vacib bir neçə mərhələsi var. Müştəri yaxınlaşır sənə, sən müştərini qəbul eləməlisən, sən müştərini dinləməlisən, sən müştərinin öyrənməlisən nə istədiyini, onu başa düşməlisən, daha sonra fikir irəli sürməlisən. Bu satışda qəbul olunan qaydalardan biridir. Yəni biz belə satıcı olmamalıyıq da ki, buna biz dəfələrlə məsəl üçün Instagramda və yaxud da hansısa bir onlayn şəbəkədən nəysə alanda belə cümlələr olur, belə aldadıcı, manipulativ cümlələr olur. Bax o cümlələrdən istifadə edib satan adam, sən sata bilərsən. Sən satdın. Məni saxlaya bildinmi? Yox, təbii ki. Yox. Sən mənə təriflədin. Məsəl üçün mən bu ştativi almaq istəyirəm. Əladır, superdir. Bunun üstündə nə bilim şey var, o balans şey nə deyirlər, urivin var. O ölçür, baxır, görüm düzdür. Okey, mən alıram, gətirirəm ştativi, baxıram ki, ştativin dəmiri zəifdir, sən məni o urivindən aldatmısan. Halbuki sən tək ştativ satmırsan da, düzdür, sən ştativdən də başqa şeylər satırsan. Sən mənə yaxşı məhsul satsaydın, mən səndən tək ştativ yox, başqa şeylər də alacaqdım. Düzdür? Təbii ki. Hamımızın sevimli bir marketi var. Elektronika şəbəkələri var bizdə, marketlər var da, düzdürmü? Mağazalar var. Mağaza deyə, market düzgün çıxmaz. Mağazalar var. Biz fikir ver, birini seçirik arasından. Və ola bilməz ki, 10 nəfər bir arada danışanda hamısı eyni marketi, mağazanı tərifləsin. Başa düşdün? Bu nədən asılıdır? Hər kəsin zövqü bir cür oxşanılır. Yəni hər marketdə bir cür oxşanılır. Məsəl üçün sən getmisən
X bir elektronika marketinə, düşmüsən satıcının maaşının verilmədiyi vaxtda, əsəbi vaxtına o səni qarşılamayacaq. Amma eyni cür, eyni halı yaşayan müştəri üçün sən getmirsən Y marketinə, mağazasına. Mağaza, market yox Elman. Mağazasına getmirsən. Eyni halı yaşayır ha, eyni problemi yaşayır. Amma o səni oradan elə yola salıb ki, sən demirsən ki, gedəndən sonra yox, mən filan şey alacağam, gəlib bunu da ondan alacağam. Bu nədir? Daimi müştəri saxlamaq. Bəli, bu da satıcının yaxşı, təcrübəli satıcı olduğunu göstərir. Bax, burada mən ümumiyyətlə bizim birinci bəndimizi satış nədir ümumiyyətlə ki, danışdıq biz bunun haqqında satış nədir. Bu satış nədir də önəmli olan şeylər satış ehtiyacı anlamaqdır. Bu önəmlidir. Yəni, məsəl üçün, sən apteka belə getsən, məsəl, az öncə mən apteka getmişdim, 2 dərman almalıydım, xoşum gəldi, məsəl üçün. Satıcı mənə məsləhət gördü ki, bax, bu onsuz da yoxdur, bu var. Amma onu alsaydın da, bu ondan güclü təsir edir. Başa düşdün? O neynədir? Öyrəndi ki, mən nə istəyirəm. Birinci soruşdu məndən, təbii ki, nə istəyirəm. Mən dedim, bu lazımdır mənə. Sonra o mənə təklif elədi. Okay. Bu yaxşı satıcıdır. Bəli, təbii ki. Bu məni artıq belə yola verməyib. Məni başa saldı. Bildim nədir, nə deyil. İkinci məsələ nədir? Biz, ümumiyyətlə, satıcı məhsulu satmamalıdır. Satıcı həll satmalıdır. Başa düşdün? Sən gəlib hansısa bir telefonu almaq istəyirsənsə, fikirvi tutub gəlmirsən də, bir model, bir brend seçmirsən, gəlmirsən onu almağa, amma sən hardasa bir boşluq buraxmısan və düzgün satıcı, yaxşı satıcı elə araşdırır, elə tapır ki, sənin ehtiyacını, sənin məsələvin həllini və sənə o nəticədə o telefonu yox, yəni qıraqda nətər görsənəcək sənə, deyəcəksən ki, ya satıcı mənə öz istədiyi, başa çıxmayan adam elə deyəcək, satıcı mənə öz istədiyi telefonu satdı, yox, satıcı həlli elədi, sənə həlli satdı. Təbii ki. Başa düşdün? Yəni anladı ki, sənə nə lazımdır, onu satdı sənə. Və satıcının bir önəmli məsələsi də ondan ibarətdir, güvən yaratmaq. Satıcı müştəridə nə qədər özünə qarşı güvən yaratsa, bir o qədər yaxşı olur. Bir o qədər uğurlu olur, bir o qədər yaxşı satıcı olur. Ümumiyyətlə sənin ümumi danışıram. Yenə burada bütün ağlıma gələn bütün satış nöqtələrindən. Onların uniformaları ilə bağlı nə düşünürsən? Qane eləyirsən ümumiyyətlə bizim satış belə deyək də sferasında olan satıcıların uniformaları. Çünki önəmlidir. Ağlıma gələn bir neçə yerlər var, yəni məşhur olan yerlərdə və bizim çox getdiyimiz insanların ümumiyyətlə çoxunun ehtiyacı olan yerlər. Yox, mən fəhlə koftasını oxşadıram. Mən burada fəhlələrə alçatmıram əsla. Fəhlələri alçaltmıram, o söhbət deyil. Sadəcə bir var ki, sən toz torpağın içində işləyirsən, sənə elə belə bir şey lazımdır. Batsa da olar, batmasa da olar. Yəni günlükdür də və bu cırıla da bilər, burasında cırığı ola da bilər. Onun üçün o önəmli deyil. Sonuçta müştəri ilə kontaktda olmur. Betonlarla, palçıqla, simentlə falanla muhatap olur. Amma işçi dediyin, mənə görə Elman, bilməm necə düşünərsən, amma ağ saroçka çox gözəldir. Qızda da, oğlanda da. Yəni ağ bir, ya da ümumiyyətlə saroçka nədir bizdə? Gödəkçə. Elə bir köynək. Yəni normal materialdan hazırlanmış, hansı ki qışda adamı üşütməyən, hansı ki onun indi üst geyimi də falan da ola bilər, ya da yayda adamı bişirtməyən materialda olan ki, çünki məcbur eləyirlər bəzi yerlərdə giyinməlisən bu forma, amma yaydı da istidən bişirəm. Yox, o yazı orada görsənməlidir. Tamam, görsənsin, amma bəs işçi orada rahat deyilsən, mən o zaman satışı necə eləyəcəm? Düzdür. Mən özüm öz alanımda sıxılmışam. Mən bu alanı necə reklam edə bilərəm? Bu da çox gözəl bir nöqtədir ya. Mənə əgər bugün nəsə iş yerimdə sıxırsa, fərqi yoxdur işçilərlə aramdakı ya da müdiriyyətlə aramdakı ya da fərqi yoxdur da, mutsuz birisiyəmsə, mən xoşuma gəlməyən şeyin necə reklamını edə bilərəm, necə satışını suna bilərəm, bu başqa bir şey. Forma dediyindəki mən xoşuma gəlmir o formalar. Yenə də deyirəm, çox belə sadə, günlük. Onlar çox tez yıpranırlar ucuz olduqlarına görə. Tez yıpranırlar və gözdə də belə şey görsənlər. Elə bir ki, indi pusat yemək yeyib durmuşsan, üstündə elə bir ki, ləkələr varmış kimi bir vibe'ı var. Enerjisi gözəl deyil. Qəşəng görsənmir. Güya ki, bunu menecerlər və müdiriyyət özündən və işçilərin arasında fərq qoymaq üçün eləyir. Ki, yəni mən tutaq ki, saroçka giyinirəm, pencək, qalstuk giyinirəm, amma sən bu cür şey giyməsən,
o düzgün deyil. Amma bəzi iş yerlərində mən görmüşəm həqiqətən də resepsiyonlar ən çox da xanım kimi geyinir, kişidəki saroçkada və şalvarda. Məncə ən mədəni budur. Mən artıq bilirəm ki, sən işçisən. Yəni inanın ki, müştəri üçün onun rəngli bir şey geymək ya da üstünə nəsə personal zad yazılmağının önəmi yoxdur. O görür ki, zaten oturduğun yerdə kim oturacaq? Müştəri oturmayacaq. Resepsiyona gəlmişəm, müştəri oturmayacaq ki orada. Sadəcə mənə lazımdır ki, geyim. Çünki geyim ümumiyyətlə özünü pazarlamaq söhbətindən getdiyi ilk öncə də geyiminlə özünü qarşı tərəfə inandırmalısan, güvən verməlisən. Xarici görünüşün önəmlidir, çox önəmlidir. İlk satdığın şey zaten özün olursan və öz bunu necə bacarırsan, ağıldakı fikrə birinci kim qulaq asar ki, ilk sənin görünüşünə baxırlar. Ona görə də mənə elə gəlir ki, belə geyim daha rahat olur. Mən ümumiyyətlə bu satışda olan bütün satış nöqtələrindəki uniformalarda belə bir rəqabət görürəm. Rənglilik rəqabəti var və rəng kirliliyi var. Çox fikir verirsənsə hamısı tünd rənglərə qaçan rənglərdir və çox bərli, bəzəkli. Mən bilirsən də bir sferada satış sferasında çalışmışam və bizim orada uniformamız var idi. Biz o uniformayı geyirdik. Nə olub mənə bilmirəm. Və elə olurdu ki, bir də orada marketə düşürdük də. Bizim də altımızda tanınmış şəbəkə marketlərdən biri var idi də. Yəni marketin gedirdik abed vaxtı ya nə bilim fasilədə. Və gedirdim mən o uniforma ilə. Sən təsəvvür elə ki, oradakı müştəri məni çox vaxtı oranın işçisi ilə səhv salırdı. O çox olur o çox olur. Bu problemdir. Mənə görə, şəxsi fikrimi deyirəm. Bu problemdir. Sən elə bir rəng seçməlisən ki, sən bu marketinqin hara baxır, yəni bu uniformanı yaradanda. Yəni necə sənin bu marketinqin bu uniformanı yaradanda baxmayıb, araşdırmayıb ki, bu uniforma buna oxşayır. Yəni necə bunu heç kim görməyib də bu uniforma yaradılanda. Və o mənə belə biraz qəribə gəlirdi ki, yəni öz-özümə deyirdim, bu nətər adam deyə baxmır, mən filan yerin işçisiyəm, bura başqa yerdir. Sonra baxırdım ki, sən özün nəyə oxşayırsan? Bir özünə bax bir də elə bir buranın işçisisən. Başa düşdün? Bunlar önəmlidir. Çünki sən çox gözəl bir söz dedin oradakı. Görünüş, xarici görünüş çox önəmlidir. Mən özüm siqaret çəkən olsam da, mən heç vaxt damağında siqaret bir satış nöqtəsində dayanan o nöqtəyə yaxınlaşmıram. Hər nə qədər siqaret çəkən olsam da. Başa düşdün? Mən o qane eləmir. Məsələn, bazara gedirik də, düzdür. Okey, tamam, bazardır, başa düşürəm. Ortam elə bir ortamdır ki, orada o səliqə, səhman indi ola bilməz ki, ola bilər, burada da başqa mövzular var, amma deyil də, okey, səliqəli deyil. Mən baxıram ki, bir göyərti satan buradadır, o biri göyərti satan oradadır. Uzaqdan gəlirəm də, mən nə almalıyım? Göyərti almalıyım. Gəlirəm, mən göyərti almalıyım, belə müşahidə edirəm. Qıraqdan baxıram ki, bu damağında siqaret göyərti suluyur, o da orada qəşəng-qəşəng göyərtilərini səliqəyə salır. Mən onun yanına yox, mən onun yanına geçəcəm. Təbii ki. Bu önəmlidir. Ona görə də görüntü, görünüş və sənin özünü təqdim eləməyindən çox şey. Sən evdə özünü sala bilərsən, necə istəyirsən davran, necə istəyirsən giyin, ağzında siqaretdir, əlində siqaret fərqi yoxdur. Nə, amma çölə çıxmısansa, ya da ki bir iş başındasansa, çölə çıxmısansa da yox. İş başındasansa, artıq insanlar səni görürlər. Aynen. Artıq insanlarla, yəni özünüzə elə bilin ki, kamera qoşulub və kamera sizi hər an izləyir. Bu şəkildə olsa bəlkə də biraz özünüzü də analiz eləyə bilərsiniz. Özünüzü analiz eləməz. Onda bəlkə özünüzə biraz çəki düzən verərsiniz. Çünki qeyri o birisi halda, yəni insan həqiqətən saldıqca salır, yəni heç vecin olmur. Dostlar, videonu bəyənməyi unutmayın. Bunu hər aradan sonra yadınıza salıram ki, unutmayasınız. Sizin bəyəniləriniz bizim üçün çox önəmlidir. Daha sonra kanala abunə olmağınız və sizin bəyənilərinizin sayəsində biz digər insanların qarşısına çıxırıq. Və uşaqlar, kofe içməyi sevirsiniz. Biz dəhşətli şəkildə çox sevirik. Məncə siz də bir kofe içərək o stakanını uzana bilmədi. Məncə siz də kofe içərək bizə dəstək ola bilərsiniz. Bəli, bizim Kofe Al ünvanımızı hal-hazırda görürsünüz. Kofe Al ümumiyyətlə bilmirsinizsə məlumat verim. Kofe Al iyanə saytıdır. Bunun alternativini siz digər belə deyək də stream platformalarda falan görə bilərsiniz. Yəni bizə dəstək olmaq, bizi keyfiyyətli hesab eləyirsinizsə və yaxud da məsəl üçün düşünürsünüzsə ki, bu nə kameradır, gedin özünüzə kamera alın. Nə bilim, bir 5-dən 3-dən atın ora. Yəni belə dəstək ola bilərsiniz və bizim belə bir sözümüz var. Biz özümüzə
izləyicilərimizə söz vermişik ki, ora atılan pullar yalnız və yalnız Natamam podkastın inkişafına xərclənəcək. Gəldi deyəndə orada. Çox məşhur bir aktyor hal-hazırda bizlə üzbəüz dayanıb. İstəyirəm çağırım prosta. Yo, adamın bazar günü dincəlmə istirahət. Biz satışdan danışırıq. Amma bir siqaret çəkə bilərsən orada. Yox, yəni istəmirəm. Amma bir şey deyim, eyni zamanda da deyirsinizsə ki, bu insanlar çox gözəl danışırlar və bunlar amma partlatmalıdır. Çox üst levellarda olmalıdır. Gəlin biz də buna dəstək olaq. Deyirsinizsə, o zaman təkrar bizə bir kofe ala bilərsiniz. Bəli, təşəkkür edirik. Hələ ki kofe al ünvanımız boşdur. Ona görə də ilk olmağa tələsin və kofe alan şəxslərin adını mütləq şəkildə videolarda çəkəcəyik. Məsələn, fikir verirsiniz, Elman məsəl üçün bir şeylər haqqında danışanda biraz olumsuz da atır ortaya. İşte o satışı düzgün aparmamaq qaydasıdır mənə görə. Bu yaxşı idi, pis idi. Yaxşı bir şeydi, pis idi. Yaxşı bir şey demə. Deyil. Çünki birincidə dedin ki, məsəl üçün deyirsinizsə ki, kameramız pisdir, kameraya ehtiyacınız var falan kimi olumsuz bir şey dedin. İkincidə nə dedin? İkincidə nə dedin? Unuttum. Nəsə, ikincidə də olumsuz bir şey dedi. Amma ona dedin ki, hələ ki kofe almamız azdır falan. Xeyr. Əksinə deməlisən ki, məncə, yəni də deyirəm. Məncə deməlisən ki, hal-hazırda insanlar başlayırlar artıq. Bizə maraq artır və hamı başlayır artıq. Ürəyim bulanır kofelər almağa və əgər siz də düşünürsünüzsə ki, biz bunu necə eləyə bilərik, o zaman Elman qaydasını başa salsın. Üzr istəyirəm Natamam xanım. Çox üzr istəyirəm. Siz doğru və gözəl satış bacarığınızı burada göstərdiniz. Çünki olumsuzu deyəndə o adam da deyəcək ki, heç kəs eləmir, mən niyə bilirəm? Əslində məqsədim olumsuzluq şey eləmək deyildi. Sadəcə olaraq düz deyirsən, orada biraz səhvim oldu. Amma bəzən həqiqəti də demək lazımdır. Həqiqəti də bəzən olduğu kimi demək lazımdır ki. Həqiqət budur ki, mənə görə həqiqət bir dənə bizim qonşumuzdur, dərzi. Mənə görə isə həqiqət budur ki, insanlara bir şeydə necə eləməklərini başa salmaq lazımdır. Kofe alı necə eləyim? Kofe alı necə eləyəsən? Daxil olursan kofe.al saytına. Əslində daxil olmanıza ehtiyac yoxdur. Çünki bizim kofe al ünvanımız videonun açıqlama qismində var. Siz həmən o kofe al linkinə toxunursunuz və avtomatik olaraq bizim kofe al ünvanımıza düşürsünüz. Daha sonra orada sol tərəfdə bir ədəd kofe ala bilirsiniz ki, bir kofenin qiyməti 1 manatdır. Düşünsəz ki, yox 1 manat yox 10 manat istəyirəm. Orada əlinizlə silib o 1 manatı 10 eləyib 10 dənə kofe ala bilərsiniz və təbii ki, nəticədə kartınız həmən o kofe al saytına tanıdılmalıdır və sizin balansınızdan 10 manat, məsəl üçün 10 manat çıxıb gəlməlidir bizim balansımıza iyanə kimi. Yəni, belə bir sistemdir. Qarşılığında siz nə almış olacaqsınız? Həm kofe içəcəksiniz, həm də ki, biliklər qazanır. Necə bilik? Yəni, biz burada durub elmi izahlar falan vermirik. Amma gününüz o 1 saat mı izləyirsiniz, 2 saat mı izləyirsiniz? Ən azından maraqlı bir şeylər işləyəcəksiniz. Birilərinin fikrini alacaqsınız. O orada bunu bir şey demişdi. Aydınlanma yaşayacaqsınız. Bir də hardan bilirsiniz? Bəlkə bir gün həqiqətən də bizə 1 manatlıq kofe alan insanlarla birlikdə kofe içərik. Ola bilər, hər şey ola bilər. Bizim auditoriyamız artdıqca bizim xəyal gücümüz də daha genişlənir və biz də daha böyük şeylər düşünürük. Biz hal-hazırda da böyük şeylər düşünürük. Bizim planlarımız çoxdur, amma onları biz bu dəqiqə qeyd edib qoymuşuq bir yerə. Zamanı gələndə inşallah açacağıq sandığı, tökəcəyik pambığı. Bizim əgər bəzi izləyicilərimiz də varsa ki, məsəl üçün kofe ala bilmirlər, indi ola bilər də. Onlar da kofe smailikini, stikerini falan maraqlıdır, niyə də yox, olar, o da olar. O da dəstəkdir, o da bizim üçün motivasiyadır. Qaldığımız yerdən davam etmək istəyirəm. Biz indi istəyirəm danışaq pis satıcıdan. Yəni, belə bir şey var da, indi hansı satıcıya yaxınlarsan, heç vaxt onun özünün pis satıcı olduğunu deməz. Bilirsən, satış adamı niyə qoymuşam? Bu mövzunun başlığını niyə qoymuşam? Satış adamı olmaq. Sənə belə bir sual verim ümumiyyətlə. Səncə satıcı olunur, yoxsa satıcı doğulur? İnsan satıcı olunur daha sonradan, yoxsa satıcı doğulur? Ticari zeka deyilən bir şey var. O hər insanda olmur. Danışmaq qabiliyyəti, nə bilim,
məhsulun necə, hansı formada izahı verilməlidir müştəriyə. Yenə mən Sinan Engin'dən yola çıxacağam. Nəyə görə? Çox problem deyil. O adam deyir ki, mən deyir ilk satış eləyəndə ümumiyyətlə deyir mən gəldim və mənim pula ehtiyacım var idi. Mən heç vaxt deyir mən öz pulumu qazanmamışdım. Və mənə deyir adam əlimə bilmirəm nəsə elektron bir şey mi olub, nəsə olub, elektrik в общем-da. Onu verib ki, bəs onu satmalısan. Всё, get və sat da. Yəni heç bir şeyin də başı sağmayıb da. Bu da deyib ki, mən heç vaxt satışla məşğul olmamışam. Mən nə etməliyəm? Deyib evləri bir gəzirsən və bunu satmalısan artıq. Bu sənə qalıb. Bilirsən indi nəyə bağlayacağam? Ola bilər ki, məsəl üçün satışla bağlı bir işə girişmisiniz və buna məcbursuz da. Nə bilim, tutaq ki, hansısa bir elektronika mağazasında işləyirsən, ya da ki o olmasın, tutaq ki, resepsiya müştəriyə fikir satmalısan, ya nə bilim kart satmalısan. Müştəri xidmətləri, fərqi yox da, nəsə bir şey eləməlisən ki, sənə yəni bu müdiriyyət tərəfindən tapşırılıb ki, bu olmalıdır. Ya paltar satmalısan, sadə deyil də. Bunu yəni heç vaxt həyatında eləməmisən də. Yəni sosiallaşmaq belə, başqasına bir şeyləri izah eləyim, danışıq falan bu olmayıb da. Mən də bu şeyi yaşamışam. Mən də bir şeylər satdığım vaxtlar olub. Konkretdə yəni bir şeyi satmaq, bir ürün, bir məhsul satmaq. Necə olduğunu başa düşmürsən. Sadəcə həmin an məhsulla tanışlıq başlayır. Yəni özün də birinci bunun nə işə yaradığını sınamalısan mütləq. İndiki influencerlar, blogerlərin çoxusu da belə bir şeyləri reklam edirlər, amma çoxusu deyir ki, birinci istifadə eləyim, görüm onun nə olduğunu, necə effekt verdiyini, ondan sonra deyim. Məsəl üçün ola bilər ki, səndəki məhsul sənə bir tərəfdən yaxşı şeylərini verir. Məsələn, saç ukladka eləyən ütü satacaqsan. Onun saça necə forma verdiyini başa salırsan qarşı tərəfə. Amma birinci özün də istifadə edirsən. O sual verəcəksən, saç kran yaradırsan, durub deyirsən, valla bilmirəm, düzdür. Mən məsəl üçün neçə dəfə olub, tort satan yerlərə girmişəm. Demişəm ki, sizin məsləhət gördüyünüz nədir? Pis çıxmasın, mal baxıb üzümə. Ya burada işləyirsən, adını da verməyəcəm də, hansısa bilirik də, məşhur olan tort mağazalar hansılardır. Ya bir məsələ, tamam, tutaq ki, yemirsən, ola bilər də şirniyyata qarşı bir şeyin var, yemirsən. Ən azından bax görüm müştərilərin, Elman özdəki görəm ki, o belə baxır və mənə cavab vermir, deyirəm, müştərilərin ən çox aldığı bəs hansıdır? Və mən deyirəm, əslində o satıcı yaxşı olsa, birincisi bir yalan basmalıydı ki, məsəl üçün, baxın bu daha yaxşı ola bilər, ya da şokoladı sevir, heç yeməyib. Amma ən önəmlisi də biz bayaq nə dedik, müştərinin ehtiyacını öyrənmək vacibdir. Mütləq. Ümumiyyətlə hələ dad əgər yeməklə, qida ilə bağlı bir şey satırsansa, vapşı onun allergiyası nəyə var? Məsəl üçün, mən özüm neçə dəfə soruşuram, bunun içində qoz yoxdur ki, məsələn, mənim qoz allergiyam var. Bunun içində qoz varmı? Ya da glutenə həssaslığı olan insanlar var, qızarırlar, səpirlər, çiyələyə, sitrus meyvələrinə. Sənin dediyin çox önəmlidir. Heç ağlıma gəlməmişdi, bu nə yalan deyil. İnan ki, şu satış eləyənlərin də ağlına gəlmir və satırlar. Prosta, baxalıdır, müdiriyyət mənə bəyənəcək ya da müdiriyyət buna görə mənə bonus yazacaq. Davay bunu sırayım getsin. Bax, sırımaq. Bayaq sən nəsə bir şey danışırdın, dedim ki, bunu deməliyəm mütləq. Sırımaq çox pis şeydir. Zaten o şeyin heç, belə deyim də, halallığını sən özündə almayacaqsan. O günlərdə bir dənə tort aldım. Qız o qədər onu təriflədi, elədi ki, mən yemişəm, mənim xoşuma gəlir falan filan. Təbii ki, dad şeyləri fərqlidir. Satıcı təriflədi. Hə, və mən dönə-dönə demişdim ki, içində qoz olmasın da, yəni ki, allergiyam var falan. Evdəkilər yeyib, mən heç yeməmişdim də onu. Natun, bu nə tortuydu falan. O qədər pis oldum. Bir də başqasını alırsan da, yəni. Nə adam, çox deyirəm ki, mən bunu yəni bilinən bir yerdən almışam da, dedim və qız da təriflədi. Demək ki, yəni biz müştəri artıq özü bilinçli olmalıdır. Sənin dediyin şey nə idi? Sual nə idi? Mənim dediyim o idi ki, yəni satıcı olunur yoxsa satıcı doğulur? İşte bax, satıcı doğulmamısansa belə ki, var, elə bir şey də var. Satıcı doğulur. Konkret bu ticari zəka ilə doğulub, konkret bu bacarır. Uşaqlıqdan bəri bir də bilsən nə var, Elman, satıcı deməyək də bəzi insanların beyni konkret bir şeyləri satmaqla. Məsəl üçün, o məndə də var. Məncə o, indi bürcülərə zada girəcəm, Elman deyəcək şey. Yox, Elman da şeyləm, kir ara istəyirsən, torpaq üzrə olan bürcülər var ki, buğadır, qızdır, oğlaqdır da. Bunlar pulu sevirlər də. Pulu sevən ümumiyyətlə. Pulu hər kəs sevir, amma pula daha çox belə dəyər verən, daşdan da pul çıxardan deyilən kafalar var. O kafalar həmişə bir şeyi çıxardır. Məsəl üçün, özü üçün krem alır, deyir ki, bunun ən ucuz yerdən, bunu heç eləmir ha. Ən ucuz yerdən
qədərdən alsam, bunu bu qədərdən satsam nə qədər olar? Ya da gedir çox gözəl bir yer görür, məkan. Deyir ki, ayda bunu burada kafe olsaydı bu daha çox qazanardı. Bu işte ticari zəkadır. Bu insan satış şeyinə girsə, çox gözəl uğurlu olacaq və bu artıq bu şeylə doğulub yəni. Başa düşdün, beyni ancaq bir şeydən bir şey satım, bunu buradan məsəl üçün kiməsə izah eləyim, ya fikir satır o insanlar çox vaxt. Məsəl üçün spiritualistlərin çoxsu da elənçin olur. Yaşam koçluğu verir. Sənə deyir ki, məsəl üçün həyatın amacı budur. Sən əslində bu şəkildə davransan. Daha dərini bilirlər deyə. Hə, fikir satır o an. Çünki bilir ki, o ona inanacaq, inandıracaq və o da ondan pul qazanacaq. Alma vermə dəngəsi. Hər nəysə, bir də var ki, həqiqətən də sıfır ticarətlə bağlılığı var, amma bu insan satışla məşğul olmalıdır. Yəni bunun şeyi duyğusallıq, daha çox romantika, daha çox həyata gəlmə səbəbi ruhanilik, nə şeydir də heç insanlarla belə ay bunu aldatsın, ay ya da aldatmaq da yox. Ay buna desin ki, bilsən, bu alsan, bu daha yaxşı olur. O adam deyir ki, əşi bu alar, almaz. Həqiqətən çox satıcılar elədilər. Onlar da qınayamırsan. Hə, onlar da qınayamırsan. O da belə eləyir. Deyir ki, şeydir, mən necə insanın həyatında qarışım. Mən bunu dedim də. Dedim ki, bu stakan yaxşıdır. Almaq istəyirsiniz. Heç bu cür mən təqdim eləsəm almaq istəyirsən? Yox, təbii ki. Bunu amma bayaqki şeyim təqdimatım. Amma sən mənə o stakanın özəlliklərindən danışsan, mənə faydasından danışsan, ya da ki biz bayaq dedik, ehtiyacım olduğunu mənə sübut eləyə bilsən, mən o stakanı alaram. Hə, amma bəzi insanlar həm bayaq dediyim kimi pula ehtiyacları çox yoxdur. Həm özünü işə vermək istəmir, amma ən çox da satışı bacarmır və bacarmaq da istəmir. Deyir ki, mən dedim də, alar, almaz. Hə, müdiriyyət mənə elə şey eləyir, sıxır eləyir, amma mən təqdim elədim də, mən neyniyim? Nə olsun? Sonra mən müştəri üstümə gələr ki, nəyə görə belə elədim falan. Bu da satış, pis satıcıya girir və həm də doğuşdan satıcı. Bu neynəməlidir? Həqiqətən də işinə dəyər verirsə, deyirsə ki, mən bunu dəyişmək istəyirəm. Dəyişmək həqiqətən də istəyirsə və mənə məcburdursa, görür ki, işdən çıxardacaqlar bu gedişlə. Təbii ki, o ticarəti öyrənməlidir. Hə, mütləq danışığı öyrənməlidir, psixologiyanı öyrənməlidir və çoxlu təmasda olmalıdır. Uşaqlar bir yerdə qalmamağa çalışın. Buna görə deyirəm. Mən vaxtı ilə pambıq belə düzəldib satmışam. Doğrudan. Popcorn belə satmışam. Cidden. Evet. Vaxtı ilə nə bilim firmaların adını vermək istəmirəm. Paltar belə satmışam. Hər şey, ofisantlıq çox eləməmişəm, girişdiyim bir alan olmayıb. Amma hər şeydə birində həqiqətən də mal kimi qalırdım. Həqiqətən də. Birində amma görürdüm ki, buna bonus gəldi. Birində həqiqətən sırtıqlığıma basmışdım. Bizə menecerimiz demişdi ki, İçəri girəndə bir nəfər, bir müştəri, onun müştəri gözündən yox, elə bilin ki, içəriyə pul girir. Bu söhbəti mən necə bura yazmışdım Elman? İçəriyə kim girirdisə, qıraqdakı qızları qoyurdum, ortalığa düşürdüm. Xan, bilirsiniz, bizdə bu da var. Bunu belə eləsəz, bu cür. Bəli, bunlar endirimdə özüm belə özümə inanamırdım. Danışmayan, natıma, normal sosial həyatında danışmayan bir insan sırf pula görə. Çünki mən o müştərini artıq belə dans edən dollar kimi görürdüm. Və həqiqətən satışlarım çox qəşəng olurdu. Yenə də deyirəm, pula ehtiyacın olmalıdır. Ya da rəqabət eləyəcəm bir alan. Mən işdəkilərdən artıq nifrət eləyirdim. Ona görə də onlardan üst yerə qalxmağa çalışırdım. Sonda işdən qovuldum. Neysə, o da başqa bir tema. Bura qədər yaxşı gəlmişdin amma. Çox satış elədiyim üçün qısqandı. Mən 30 ildir Natavanı tanıyıram. Elman şaşırdı. Bilmirdim belə şey. Fikrim bitdi mi? Bitdi. Və sənə görə? Mənə görə satıcı doğulmur. Mənə görə satıcı olunur. Çünki baxın, satıcıların etdiyi səhvlər, pis satıcıların etdiyi şeylər nələrdir? Təzyiq, çox danışmaq, müştərini dinləməmək, manipulyasiya. Bunlar satışın düşmənidir. Bir ayrı bir misal çəkəcəm. Bu çox satış strukturunda işləyən obyektlərdə falan filan və yaxud da şəbəkələrdə tez-tez kurslar, təlimlər keçirilir. Bunlar boşuna keçirilmir. Və əgər bugün kimsə çıxıb desə ki, mən pul qazanmaq üçün satıcı olacağam, o uğurlu satıcı olmayacaq. O akula satıcı olacaq. Başa düşdün? O delfin olmayacaq. Yəni hər adama delfin olmaq qismət olmur. Delfin olmağın da belə deyilə bayaq da sadaladık ki, xüsusi
kriteriyalar var ki, onlara uyğun olmalısan. Delfin satıcı ağıllı olmalıdır. Ağılla davranmalıdır və ağılla satmalıdır. Sənin sadaladığın o, məsələn, tort məsələsi çox ləzzət elədi o mövzu mənə. Məsələn, tort məsələsi. Bunu sıradan bir adam bilə bilməz. Yəni, onun üçün deyirəm ki, satıcı doğulmur, satıcı olunur. Birincisi, sən satıcı doğula bilməzsən, yəni bu mümkün bir şey deyil. Sən sadəcə olaraq özünü, Toğrul bəyin dediyi bir gözəl bir söz var idi. Mən bugün Toğrul bəydən çox referans verəcəm deyəsən. Toğrul bəyin dediyi bir çox gözəl bir söz var idi. Bizim podkastda səsləndirmişdi ki, mən başqa sferada işləyirdim, daha sonra özümü satışda gördüm deyə keçdim satışa. Başa düşdün. Yəni, satış bacarığın olduğunu düşünürsənsə, sən doğru satıcı olursan. Və çox təəssüf ki, biz hələ də satıcıların yalnız bərli bəzəkli satış nöqtələrində satış elədiyini düşünürük. Çox təəssüf ki. Amma məsəl üçün sən bu dəqiqə Pilates trenersən, düzdür? Düşünə bilərlər ki, bunun satışla nə əlaqəsi var, düzdür? Birbaşa əlaqəsi var. Sən ümumiyyətlə bir şey təqdim eləyirsənsə sənə, müştərin varmı? Müştəri gəlirmi sənə? Müştəridən söhbət gedirsə. Deməli, orada artıq bu işin içində müştəri varsa, satış var. Yəni, bu mütləqdir. Təzyiq eləmək olmaz. Satıcının təzyiq eləməsi doğru bir şey deyil. Ümumiyyətlə, satışda öyrədilən bir şey var ki, müştərini dinləmək lazımdır. Müştərinin etirazını razılığa çevirmək lazımdır. Müştəri ilə dilləşmək lazım deyil. Özünü müştəridən daha ağıllı göstərmək sənə o müştərinin yanında yuxarı bir status vermir. Başa düşürsən, yəni sən özünü düşünə bilərsən ki, bu müştəridir, nə bilir o. Müştəri bu dəqiqə müştərilər satıcıdan çox bilirlər. Adam telefon almağa gəlir, RAM-ın modelinə qədər öyrənir gəlir ki, RAM-ı kim istehsal eləyir, nə bilim, məsələn, telefonlarımızın kamerası. Məsələn, iPhone-da kameranı görənəm, məsələn, iPhone özü mü? Məsələn, o gedirsən, çıxırsan linzaları, nə bilim, Sony-dən alıb, məsəl üçün. Buna qədər bilən müştərilər var. Və sənin yanıma gələndə civək kimi, başa düşdün, belə türklər demiyor, zehir gibi gəlirlər belə, hər şey tak qabağıma qoyur, sən də belə qalırsan, mən buna neyniyim? İşte bax, burada satıcı olmaq lazımdır. Başa düşdün? Yox, bu mənim qabağıma faktlar qoydu, mən buna trip atım, mən buna sifət eləyim. Ümumiyyətlə, empatiya da yoxdur. Bax, bilirsən, müştəriyə müştəri gözü ilə baxırsınız da, hə? Bir də özünüzü qoyun da onun yerdə. Məsəl üçün, sizdə müştərisiz axı, haradasa, hansısa bir yerdə siz də müştəri olursunuz. Mən həmişə belə eləyirəm. Məsəl üçün, bizim kompleksdə belə müştərilər falan gələndə heç mənimlə bağlantısı yoxdur ya. Qadın gəlib, tutaq ki, bizdə indi idman kompleksidir də. Duşda falan ona nəsə bir şey lazım olur ya da sauna ilə bağlı falan da. Qadındır da, fərq yoxdur, kişi belə olsa. İndi mən cinsiyyət ayrımı eləməyəcəm, amma özümü sırası onun yerinə, amma belə özümü qoyum onun yerinə görüm nə düşünər deyə yox ha. Məndə avtomatik belədir. Sırası o məsəl üçün nəsə istəyir. Xanım, bunu bu cür eləsəm ya da mənim damaşnik ehtiyacım ya da nəsə. Mən oynan bax, mənim sferam deyil, mən pilatezə aidəm. Mənim heç umurumda olmaz. Heç o bilmir də ki, mən orada işləyirəm zat. Mən özüm yaxınlaşam. Xanım, nəsə sizə lazım, çünki mən bu kompleksi bilirəm axı, düzdür. Heç mən menecer də deyiləm orada. Okay. Heç nə deyiləm, heç formam da yoxdur həmin gün. O bilmir, mən kiməm. Sadəcə deyir ki, xanım, burada dedilər nəsə var falan. Deyirəm, bəli, buyurun, mən kömək eləyə bilərəm. Nəsə istəyirdiniz, bunu, tamam, bura gedim, bunu, xoşuma gəlir, çünki bilirəm ki, sabah mən də hardasa bir yerdə müştəriyəm, yəni. Ona indi mən bir şeylər eləməliyəm, bir şeylər kömək eləməliyim, amma qarşılıqlı alış-veriş deyil bu. Sadəcə özünü, yəni onun yerinə qoyursan, yardım eləyirsən, çünki bilirsən ki, bu müştəridir. Hələ əgər sən satıcısansa, ümumiyyətlə, yəni onun yerinə qoymalısan və deməlisən ki, mən ona bugün bir dənə sifət eləsəm. Var idi. Mənim işlədiyim yerdə mənim müştərilərim, məsəl üçün, qadınlarda özdə bu biraz deyəsən çox olur, bəlkə kişilərdə də olur. Buna da girək. Məsəl üçün, qadın işçilərlə işləmişəm. İndi çox biraz belə şey danışacağım, gizli saxlamağa çalışacağım. Mənim qadın müştərilərimə qarşı belə, gəlin, buyurun, salam. Kartı verdi, keçdim falan. Amma kişmiş də, buyurun müəllim, bəli, keçin, bir incəlmələr, bir o səs tonunun yumuşalması,
konkret özünü satdığını sən artıq başa düşürdün və bu olurdu kişilərə görə çox gözəl müştəri, işçi. Amma qadın işçilərim gəlirdilər ki, Natəvan xanım bizlə kobud danış. Natəvan xanım nəsə belə sifət elədilər, nəsə kartı yaxşıdır falan. Mən başlayırdım, gedirdim, deyirdim ki, bir dəqiqə. Mən qadınlarla işləyirəm. Mən qadınların kaprizləri ilə durub otururam. Sən mənim müştərilərimlə normal danış. Yəni bunu mən sənə öyrətməli deyiləm ki. Bu məncə əks şeydə də var. Məsələn, kişilər bəzi müştəri bəzi iş yerlərində içəri qadın müştəri gəlirsə tez buyurun xanım necə kimi bax. Hani pis də şeyləməyə yozmayaq. Simpatiyanı belə bölürlər də. Məsəl üçün kişiyə adi ilə piyada keçidində məsəl üçün xanıma yol verməklə kişiyə yol vermək eynidir mi? Təbii ki. Yeri get də xanım gələcək dayanacaq. Qəza dönmə işıqlarını yandıracaq. Hələ onun içində də fərqlər var ha. Bir dəfə krasovkada zat deyəm, salaş giymişəm də. Ay Allah, maşınlar necə saxlamırlar. Dəlixana qaça-qaça bir dəfə isə amma Kabulqdayam. Mən bunu yoxlamaq üçün eləməmişdim amma yoxlamış oldum. Kabulqdayam. Ay Allah, keçib hamı dayandı, hamısı saxladılar. İndi bu yol nəqliyyat məsələsində amma iş söhbətində də kişi müştərilərə qarşı biraz belə amma qadın müştəri, bax yenə də deyirəm, hər kəsə şamil olunmur, amma bəllidir ki, belə bir şey də var. Onda da sən bilmirsən ki, indi bu yaxşı işçi mi oldu, pis işçi mi oldu? Təbii ki, deyil. Hər kəsə qarşı eyni olmaz. Təbii ki, simpatiya duyduğun ola bilər. Ya da, məsələn, minnaş bir dənə uşaq görərsən, məsələn, müştərinin uşağıdır, ya da için çox olar, isinər, ona daha bir üst level qayğı görsədərsən və o da səni çox sevir. Amma genel olaraq hər kəsə individual yaxınlaşmaq lazımdır və fərq qoymamaq lazım. İndividual yaxınlaşmalıdır, fərq qoymalı necə olacaq o? Yəni hər kəsə eyni şəkildə davranmaq, amma ki insana özünü individualmış kimi cinsiyyət ayrımı seçki olmamalıdır. O cinsiyyət ayrımcılığı olmamalıdır müştəridə. Sən onu danışdın. Mən şəxsən o şeydən özüm əziyyət çəkirəm. Bilmirəm niyədir, səbəbini heç araşdırmamışam. Mənim xarici görünüşüm insanlarda ümumiyyətlə yanlış fikir yaradır. Çoxu mənim belə xarici görünüşümə görə çoxu məni saf, qapazı vur başına, əlindəkini al vibe verir də. Yəni o vibe verir cəmaata. Mən məsəl üçün bu yaxınlarda çox tanınmış bir banklardan birinə getdim problemlə bağlı və orada onu özümə qarşı hiss elədim. Nəyə baxdım? Məndən qabaqki müştəriyə qarşı davranışa baxdım və mən əyləşəndə məni ilə davranışa baxdım. Yəni yerlə göy qədər fərq var idi. Bilmirəm, okey, tamam, mən boyum balaca ola bilər, mən belə deyək, yaraşıqlı olmaya bilərəm, okeydir. Yəni boyu 1.80-dir bu arada. Yəni bunu mən eləməmişəm ki, bilə-bilə mən seçməmişəm və bunu mən bilə-bilə sözümü nəyə gətirirəm? Özümü aşağılamıram. Mən bundan barışmışam. Mən bundan çox yerdə qarşılaşmışam bu problemlərlə. Bu əvvəl mənə problem yaradırdısa, problem yaratmır. Yəni mən artıq belə şeylərə alışmışam və belə heç yoxmuş kimi də davranıram. Nədirsə odur. Yəni bax, bu da önəmlidir. Bu da çox vacibdir. Sən insanın necə görünməyindən, yaraşığının olmağından, yaraşığının olmamağından, yəni sən əgər satıcısansa ki, o bankda mənim problem həll elədiyim adam da satıcıydı, okey? Tamam, mən sənin yanıma kostyumda gəlməyə bilərəm. Mənim kostyumla bağlı bir problemim ola bilər. Kostyum geyinə bilmirəm ümumiyyətlə. O demək deyil ki, sən kostyum geyinən adama buyurun müəllim, xoş gəlmisiniz, burada əyləşin. Mənə deyəsən ki, bax gör arada boş yer var, orada otur. Yəni bu o haqqı sənə vermir. Sözümün canı nədir? Sözümün canı odur ki, bax o sənin gəldiyin o məsələ, o geyim, insanın sosial statusu, bunlar önəmli deyil. Satıcı üçün heç olmamalıdır bu. Sənin yanıma bu günlərim məşhur aktyor da gələ bilər. Salaş bir geyimdə sən tanımazsın. O da gələ bilər. Yəni sən doğru satıcı olsan,
doğru satıcı olsan, sən onların arasında fərq qoymamalısan. Sən buna necə yanaşırsansa, onu da elə yanaşmalısan. Onun çox pulu var, bu alacaq, bu ay nə bilirsən, bir dənə video var idi, o videonu tapsam sənə göndərərəm. Bir nəfər maşın almağa gəlir, xaricilər çəkiblər. Gələn satıcı da baxır buna, görür ki, vidindən maşın alan deyil. Bu da başlayır maraqlanmağa da. Bu maşın nədir, bunun o nə idi, bu birisi əməlli başlayır. Bu da yola verir onu. Hə nəysə axırda bir qıraqdan başqa bir satıcı görür. Delfin satıcı yaxınlaşır ona, deyir ki məsələn buyurun müəllim nə kömək edeyim, qız başlayır, bu da başlayır qıza ya almayacaq o, özünü yorma, o görmürsən nə gündədir, pulu yoxdur, adam alır o maşını çıxır oradan və o qalır eləmişi. Yəni niyə? Satıcısansa müştərilərin hamısı sənin üçün müştəridir. Bəli. Müştəridir. Bəli. Ha, təbii ki, indi sənə nəsə qarşı pis davranış ola bilər, ya sənə ekstra daha yaxşı davrana bilər falan. Orada başlayarsan artıq ona görə şəkil almağa. Amma gələn olaraq məncə Elman, məncə yox, ümumiyyətlə belədir. Hər birimizin obrazları var. Sən bayaq dedin, mənim məsəl üçün belə eləyiblər və mən belə qəbullanmışam. Mənə elə gəlir ki, dəyiş, amma necə dəyişmək? Sən də rola girməlisən. Həyatdakı bəzi zaten rola girir. Rolları paltar kimi düşünürüm. Məsəl üçün mən bugün bu paltarı giyinməliyəm bura gedəndə. O paltarda nə olmalıdır məsələn? Sən artıq içəriyə girəndə salam. Mənim belə bir problemim var. Necə həll edə bilərik? Bu şəkildə başa düşdün. Sən də hal-hazırda özü pazarlayırsan, xəbərin olsun. Sən özü hal-hazırda o satıcıya pazarlayırsan. Məsələn, sən normalda belə danışan ya da belə bir videon var. Elman məncə ona görə çox səhv başa düşür. Əslində Elman şəfqətlidir. Sadəcə onu artıq bu indiki pokoleniya insanları o qədər artıq sərtləşiblər, o qədər belə kobudlaşıblar və yekəbaş olublar ki, artıq belə saf və gözəl niyyəti olan insanlara qarşı elə bilirlər ki, sən də mənə bağışla, saftirik gözü ilə baxırlar. Ona görə də o şəkildə yanaşırlar. Onların başa düşdüyü kimi, yəni məsələn, mən bugün heç nə giyməm, bir şey çıxacaq. Tutaq ki, mən bugün elə bir rəngdə giymişəm ki, o qarşı tərəfdəki insan renk görür. Mən qırmızı giymişəm, o qırmızı rəngi görmür, ağ-qara görür, düzdür? Demək ki, mən ona uyğun bir şey giyinməliyəm ki, o məni o şeydə görsün. Nə demək istəyirəm? Nə demək istədim? Yəni Elman gəlir, içəri girir. Satıcı bu müştərini görmür, Elmanı görmür. Necə görmür? Yəni deyir ki, hə istəyirsə hardasa oturun falan, amma o birisi müştəriyə qarşı ekstra nəvaziş göstərir, düzdür? Demək ki, Elman bugün düzgün bir şey giyməyib, Elman görmür. Bizə nə tərdir? Elman elə bir şey giyinməlidir ki, giyinmək mən paltar bildiyinizdə obraz mənasını göstərirəm. Elə bir obraza bürünməlidir ki, içəri girməlidir və deməlidir və ona o şəkildə, yəni kobudluq demək istəmirəm Elman. Sadəcə dəyişməyə görə. Yəni necə elə bilərəm? Mənim bu problemim var. Necə həll eləyim? Hansı tərəf? Mənim vaxtım az. Bilirsiniz, mənim vaxtım azdır. Mənim bir dənə problemim nə vaxta hazır ol. Əslində normalda Elman belə bir insan olmadı, amma belə bir davranış sərgilədi. O zaman dəyərin artır. Sən bir ürün kimi özünü təsəvvür elə. Bir məhsul kimi. Təsəvvür et ki, sən Milla südüsən. Təsəvvür et ki, sən bir Millasan və qarşı tərəfə bu südün digər südlərdən yaxşı, tamam, zarafat da özü bir məhsul kimi təsəvvür elə və bu məhsulu necə görməlidir? Yəni satıcı necə görməlidir? O sunduğunda, müştəri daha doğrusu. Biraz kafamız karışmasın, baxın belə deyim. İçəri girdi Elman. Elman müştəridir. Muhattab olduğu insan kimdir? Satıcıdır. Amma bizim dediyimizdə Elman bir məhsuldur, amma qarşı tərəf bir müştəridir. Gördün, yer dəyişmə elədim. Və sən özünü hal-hazırda o adama pazarlamalısan ki, elə bir pazarlama eləməlisən ki, sənin o dəyəri versin. Sənə düzgün muhattabda bulunsun. Başlayırsan onu o şəkildə, yəni o obrazı layiq şəkildə özünü sunursan və o insan da sənə layiq olduğun dəyəri verir. Mən bir düzəliş edeyim. Bu insan resurslarındakı dəyər satıcılıq. Mən bir şey düzəliş edeyim, onunla da bu məsələni yekunlaşdıraq keçək o bir mövzuya, başlığa daha doğrusu. Bax, orada məsələ bilirsən nə idi? Mənə toxunmadı o. Zaten mən sənə deyirəm, əvvəl mənə toxunursa, indi belə şeylər mənə toxunmur. Sadəcə olaraq onu görürəm, mən gülürəm içimdən elə şey və orada söhbət geyim söhbəti deyildi. Ümumiyyətlə bu insana baxanda ki, onun niyəsə bilmirəm,
bilmirəm də o nədən az şey gəlir. Mən insanların mənə baxmağından bilirəm ki, yəni okey də məndə qəribə olan nədir? Buynuzum var, ya nə bilim nə var da, yəni sən mənə belə baxırsan. Məsələ o idi. Bilmirəm. O məsələn və o cür tanınmış bir bankın müştərilərə belə yanaşmağı məni daha çox o şaşırtdı ki, yəni sən bugün adla sanla seçilmiş qabaqcıl banklardan birisən. Mən gəlmişəm sənin yanıma, sən mənə minnətlə cavab verirsən. Sən satıcısan, Və bu başlığı bitiririk. Yaxşı satıcı necə olmalıdır? Qısa fasilədən sonra davam edirik. Və dostlar, qaldığımız yerdən davam eləyirik və indi də biz danışacağıq yaxşı satıcı nələr eləyir, ondan danışacağıq. Deməli, mən burada qeydlər eləmişəm. Normalda ki, mən bunları doğru hesab elədiyimə görə bu qeydlər eləmişəm. Yaxşı satıcı nə etməlidir? Yaxşı satıcı akul olmalıdır birinci. Yox, səhv dedim. Yaxşı satıcı akul olmalı deyil, yaxşı satıcı delfin olmalıdır birinci. Yaxşı satıcı nə etməlidir? Sual verməlidir. Yaxşı satıcı dinləməlidir. Yaxşı satıcı ehtiyacı müəyyən eləməlidir. Yaxşı satıcı alternativ təqdim eləməlidir və uzun müddətli düşünməlidir. Başa düşdün? Uzun müddətli düşünmək məsələsi də ki, çox vacibdir. Yəni müştərinin birinci, yəni bu əslində belə bir step gedirsən də sual verirsən. Niyə sual verirsən müştəriyə? Sən bayaq o tort məsələn. Başa düşdün? Sənə satıcı sənə sual verməkdən sən satıcıya sual verirdin də. Yəni tərsinə olmuşdu, amma əslində satıcı sənə sual verib nə etməlidir? Ehtiyacını müəyyən eləməlidir ki, sənin nəyə ehtiyacın var. Daha sonra sənin nəyə ehtiyacını öyrəndikdən sonra səni nə etməlidir? Dinləməlidir. Ki, baxım görüm bu nə istəyir, nədir, sən də bunları danışırsan. Daha sonra sən onun ehtiyacını müəyyən edirsən ki, bunun bu torta ehtiyacı var, yoxsa bu torta ehtiyacı var. Bunun qərarını verirsən. Bunun qərarını da verəndən sonra, əgər bu seçimlərin arasında bir alternativ varsa, o alternativi müştəriyə təqdim eləyə bilərsən. Və uzun müddətli düşünmə əslində bu sonda qeyd olunur. Bu bütün bu 4 sadaladıqlarım hər şeyə aiddir. Yəni sən bunları eləyə artıq bunları düşünməlisən və beynində bir qərar verməlisən. Sağlam qərar verməlisən ki, müştəri nə etməsin? Sənin satış nöqtəndən narazı getməsin. Yadda saxlayın, mən bunu həmişə deyirəm. Müştəri, heç kim istəmir müştəri itirmək. Hamı istəyir müştəri qazanmaq. Bir müştərini itirəcəksən, o müştəri sənin nəyinə lazımdır? Bir müştərini qazanacaqsansa, əmin ol ki, sən o bir müştəri ilə bir neçə müştəri qazanacaqsan. Bugün Natavan gedəcək bir X bir dükana, oranı bəyənəcək, gəlib mənə tərifləyəcək, mənim diqqətimi çəkəcək. Mən də heç Natavana da demədən gedəcəm o X bir dükana, baxacam ki, Natavanın dediyi qədər var imiş. Mən də gedib bir başqasına deyəcəm. Belə, bu adam gör nə qədər müştəri qazandı. Bir şey deyim, normalda əslində işlədiyin yerin İşlədiyi yeri bəyənmirlər. Müştəri əslində normalda heç inanın ki, o alacağı məhsuldan əvvəl ya da gedəcəyi məkandan əvvəl əmin olun ki, onu pazarlayan kimdirsə, onu sevir. Bəli. Ya da ona nifrət edir. Odur da önəmli olan elə. Sən ilk özüvü düzgün pazarla, birinci özüvü. İkinci o satdığın nədirsə, onun haqqında düzgün elə bir fikir formalaşdır ki müştəriyə. Müştəri ora gedəndə desin ki, vay. Məsəl üçün, mən pilates yerində işləyəndə bizim balaca otağımız vardı və 2 dənə aparatımız var idi da. Amma gəlirdilər, hardan gəlirdilər özdə? Axı şəhərdə deyir, mən pilatesə getmişəm, orada neçə dənə aparatlar var idi. O birisi deyir ki, mən hansı, bura deyir, nə gündə zat Natavan xanım, ancaq sizə görə gəlirik. Bu çox gözəl bir şeydir bir satıcı üçün. Demək ki, oradan nəyi aldı? Pilates almadı ki, məni almış oldu. Çünki mən özümü düzgün pazarlamış oldum. Mən özümü elə inandırdım. Hər bir gələnə mən siz nə dedim? Otağa niyə fikir verirsiniz? Siz əsas proqrama fikir verin, bədənimizə fikir verin. Neyinirsiniz deyirəm, çoxlu aparatlar olan yeri. Müəllimə sizə çox fikir verməyəcək, trener sizə çox fikir verməyəcək. 2 nəfər elə bilin ki, individual məşğul olursunuz. Gördün? Necə belə pis çıxmasına, yalan deyil ki bu. Bu həqiqətən düzdür. Bu əslində elə bayaq bizim danışdığımız ki, indi də danışacağımız etirazı razılığa çevirmək. Yəni. Müştərinin etirazını razılığa çevirmək. Normalda müştəri haqqıdır. Həqiqətən də balaca otaqdır, məsəl üçün havasız otaqdır falan. Amma günün sonunda mən də öz dediyimə inanıram. Çünki mən, bax, ona görə deyirdim ki, ağzımızdan çıxan nədirsə, ona birincidə özümüz də inanmalıyıq. Bu stakanın yaxşı olduğunu sən deyirsən, amma birinci özün inanırsan. Satıcı öz işlədiyi şeyə, öz ağzından çıxan şeyə inanırsa,
yemin ederim ki, yəni qarşı tərəfi inandıracaqsınız həqiqətən. Amma inanmırsansa, məsəl üçün dərman pazarlayırsan. Bu dərman yaxşı, biz yaxşıdır, vallahi yaxşı. Allah haqqı yaxşıdır. Çox yaxşı təsir edir. A necə təsir edir? Sən özün ona inanmırsan. Sən əksinə dinəyin ki, məsəl üçün mən içdim, buna təsir edir. Bu mövzudan uzaqlaşmamış, sən sözü yadında saxla. Ora bir şey deyəcəm. Ümumiyyətlə satışda and içmək xilas yolu deyil. Ay hə, balalar. Allah haqqı yaxşıdır. Vallah bu ondan yaxşıdır. Bunlar doğru cümlələr deyil satışda. Qəti. Və ümumiyyətlə də hə də danışıqlara da fikir vermək lazımdır. Yenə də birinci özünüzü pazarlayırsınız, ikinci satacağınız şeyə inanırsınız və onu pazarlayırsınız. Vəsə olursunuz yaxşı satıcı. Super. Və elə vaxt itirmədən keçək son bu hissəmizə. Son hissəmiz texnikalardır. Yəni satışın texnikalarıdır. Hansıları ki satıcılar doğru şəkildə yerinə yetirilməlidir və onları yerinə yetirib bizim dediyimiz kimi o bəzi belə deyək də yaxşı xüsusiyyətləri özündə şey deyə bilər, cəmləyə bilər. Birincisi nədir? Bax, açıq suallar. Yenə gəlirik sənin o tort məsələ və tortu alanda niyəsə bilmirəm sən sual vermisən, satıcı sənə sual verməyib. Həmişə belə olur. Mütləq açıq suallar verməli lazımdır. Qapalı suallardan istifadə eləmək olmaz. Manipulativ suallardan istifadə eləmək olmaz. Bu çox önəmlidir. Baxın, yenə nəyə gəlirik? Sonda biz hər zaman satışda belə bir şey var. Biz müştəri qazanmalıyıq. Biz müştəri qazanmalıyıq ki, daha çox müştərimiz olsun. Aydındırmı? Satışda belə bir texnika var. Upsell və cross-sell. Bilirsənmi nədir upsell? Upsell nədir? Müştəriyə ucuz məhsul yerinə bahalı məhsulu satmaq. Aydındır? Bu upselldir. Yəni daha yuxarını satırsan. Bir də var cross-sell. Cross-sell nədir? Cross-sell əslində bizim elə bu məşhur fast food restoranlarındakı o combo menyuları falan düşünə bilərsən. Bir məhsulun yanında digər bir məhsulu satmaq. Bu cross-selldir. Məsəl üçün, ümumiyyətlə, məsəl üçün Apple, iPhone cross-selldən istifadə edir. Bu belə də nətər deyək, məcburi istifadədir. Məsəl üçün sənə, indi onlar hər nə qədər korobkanı bəhanə eləsələr də, qutusunu bəhanə eləsələr də, sənə iPhone verir, bir USB-sini verir, deyir ki, yanında da şey al, adapter al, başlığı al. Məsələn, bu cross-selldir. Upsell o dediyim kimi ucuz məhsulun yerinə bahalı məhsulu satmaq. Amma elə bax, gəlirik bu növbəti məsələ nə idi? Bu ucuz, sən bayaq bir söz dedin, sırmaq. Yox, qarışdırmayın. Məcbur buraxmaq. Ucuz məhsulun yerinə bahalı məhsul sırmaq ayrıdır. Ucuz məhsulun yerinə bahalı məhsul satmaq bu ayrıdır. Biri təcrübədir, biri təcrübəsizlikdir. Aydındır? Yəni bu çox xahiş edirəm, bunu qarışdırmayın. Bir də Elman, məncə satıcı vecsiz də davranmalıdır. Necə vecsiz? Məsəl üçün, nə olar alın? Bilirsiniz, bu çox yaxşıdır. Necə almırsınız? Bu cür yox. Elə bir soyuqqanlılıq göstərmək lazımdır ki, məsəl üçün, müəllim, bu da var, bu da var. Yenə sizin istəyinizə qalıb. Əgər istəyirsinizsə ki, bundan sonra bu sizə problem yaratmasın ya da buna görə gedib başqa təmir zadı falan. Argumentlər, faktlar qoymaq lazımdır. Bəli. Və sən də çox istəyirsən ki, o bahalısını alsın, sənə orada bonuslar gəlsin. Amma əsla qarşı tərəfə bunu ötürməməlisən. Soyuqqanlı davranmalısan ki, sən alırsansa al, almırsansa özün bilərsən. İnanın ki, onda müştəri artıq Amma onu açıq-açıq eləmək lazım deyil də ki, o alırsansa yəni o fikirlə getməlisən ora, o düşüncə ilə getməli. Yəni müştəriyə yaxınlaşmalı. Alırsan al, enerjini vermə. Yoxsa deməyəcəksən. Açıq-açıq gedib ona demək də o düzgün deyil ki, alırsan al, almırsan alma. Lan yürü git deyər, çıxar gedər. İnşallah hər kəs beləcə başa düşməyib. O deyil sözüm. Yəni ki, elə bir vibe verməlisən ki, yəni müəllim budur. İstəyirsinizsə götür, yenə də istəyirsinizsə deyirəm. Yəni ki, götürə də bilərsiniz, götürməyə də bilərsiniz. Bəli. Amma elə bir inancı qoy. Yəni bilirsən necə, əslində sən qərarı ona çoxdandan elə bir təlqin eləyirsən ki, o onsuz da deyəcək ki, mən o bahalı olanı istəyirəm. Heç bahalı da deməyəcək. Deyəcək ki, mənə vacib olan zaten odur. Elə bir şeylə bilinci altına işləməlisən. Doğru sözlərdən istifadə etməlisən. Sən bilmirəm, indi mənim ağlımı mı oxuyursan, yoxsa nə? Gətirdin söhbəti elə ora çatdırdın ki, problem və həll. Yəni metodu, problemin həlli metodu. Bax, bu sənin dediyin elə əslində həm upsell ilə yanaşı, elə problemin həllini də tapmaq idi. Məsəl üçün, tutaq ki, biz
bu robot süpürgə toz soran satanda müştəriyə. Məsəl üçün elə hər robot toz soran hər evə uyğundur deyə bir şey yoxdur axı. Nə bilim, orada indi kvadratura var, onun yerləşmə yeri var, evin strukturu var, evin aşağı, yuxarı, nə bilim, belə otaqların şeyləri var, bunları bilmək lazımdır. Məsəl üçün, adamın otaqlarının hərəsində bir pillə daş var, tutaq ki, hər otağı bir pillə qalxır, robot süpürgə alır evə, istəyir ki, bütün otaqları süpürsün. Süpürməyəcək, o çıxa bilmir ora. Robot süpürgə ikinci mərtəbəyə çıxa bilmir. Yəni, Allah bir dənə gözdə qal, deyil də, yəni o qədər də deyil. Ona görə də, bax, bu problemdir. Və bu problemin həllini tapmaq lazımdır. Müştərini inandırmaq lazımdır ki, sənə robot süpürgə yox, sənə gəl bir dənə Dyson verin, belə əlində tutun, heç bir evi dəymirsən, belə düz. Müştəri getdi mi? Getdi. Digər məsələ, misal, təcili qərar psixologiyası, bu çox önəmlidir. Çünki, bax, müştəri ilə danışanda biz nə qədər tez qərar versək, biz nə qədər tez fikir irəli sürsək, bir o qədər yaxşıdır. Çünki müştəri uzun o pauzanı, müştəri çox danışır. Bayaq biz nə dedik? Yanlış müştəri nə edirdi? Çox danışırdı. Çox danışan müştərini sevirsənmi sən? Mən şəxsən sevmirəm. Çox danışanda bilirəm ki, boş danışır. Ehtiyac yoxdur. Mənə bəzəmək lazım deyil məhsulu. Mənə məhsulun mənə faydalı olduğunu sübut eləməyin lazımdır. Satıcı çox danışanda xoşuma gəlmir. Satıcı. Müştəri dedin, hə. Sorry, satıcı. Üzr istəyirəm. Mən dedim ki, onu montajda düzəldirəm. Satıcı çox danışmamalıdır. O birinci səhvdir. Çünki mən yenə deyirəm, sözüm yarımçı qaldı. Mənə bərbəzək lazım deyil. Mənə, məsəl üçün, bu zəngin mənə vacib olduğunu üçün sən mənə sübut eləməlisən və mən o zəngi alıb almamağıma özüm qərar verməliyəm. Və son olaraq bizim ən çox sevdiyimiz etirazı fürsətə çevirmək. Yəni etirazı razılığa çevirməyi bacarmaq lazımdır. Bu çox önəmlidir. Bu satışın 5-6 dənə vacib bəndi varsa, onlardan biridir və bunu hər satıcı bacarmır. Bunu ancaq delfinlər bacarır. Ona görə siz də çalışın ki, delfin satıcı olasınız. Misal çək o dediyinə, məsələn. Etirazı fürsətə çevirmək. Sən bayaq misal çəkmədin mi etirazı fürsətə çevirmək? Özün elə dedin ki, sənin zala gəlib zaldan şikayət elədi. O zal, sən o zalın etirazına baxmayaraq sən onları uzun müddətli məşq elətdirdin. Bu etirazı razılığa çevirməkdir. Yəni bunun timsalında o qədər elə misal çəkmək olar ki. Başa düşdün? Bax bu superdir. Dostlar, çox qısa bir oyunumuz olacaq Natavandan. Onunla da satış mövzumuzu yekunlaşdıracağıq. Çox qısa bir ara. İndi bir belə bir logo görəcəksiniz və biz dala qaydırıq həmən. Dostlar, kanala abunə olun, videoya şərh yazın, videonu bəyənin mütləq şəkildə. Biz isə Natavanla balaca bir oyun oynayacağıq. O mu bu mu oyunumuz? Bizim ən çox sevilən o mu bu mu oyunumuz, amma bu dəfə biraz fərqli olacaq. 2-2 gedəcəyik. Sənə 2 dənə məhsul deyəcəm, onlardan biri qalib gələcək. Başa düşdün? Hadi. O bitti, sonra keçdi. O getdi, sonra şey olacaq, Fanta yoxsa kolası. Lan, olmadı. Yemin ederim bilmirdim. Tüm sırrı bozdu. Oxudum buradan, ha. Allah haqqı. Okey. O zaman başlayırıq sualı verməyə. Birinci sualım absurd sual olacaq, bilirəm, amma yenə də o sualı verəcəm. Natavan, Apple yoxsa Samsung? Mən Samsungu da sevirəm, amma Apple. Yəni Apple işlətdiyinə görə mən də düşünürdüm ki, Apple seçəcək. Amma Samsung halaldır, yəni illərdir qoruyuruz. Yeah. Okey, burada Apple qalib gəldi. Keçdi. Nike yoxsa Adidas? Çox az istifadə elədiyim brendlərdir, ona görə də bir şey deyə bilmirəm. Yəni burada söhbət sırf o brendi istifadə eləməyindən getmir ha. Yəni məsəl üçün Nike-ın loqosu sənə daha cəlb edici gələ bilər, Adidas-ınki daha sıxıcı gələ bilər. Məhsulların təqdimatı və s. və ilə axır. Yəni bu nöqteyi nəzərdən də baxa bilərsən. Bilirəm ki, Adidas-da ikisi də yəni brendlər və illərdir, onlar da adını qoruyan bir markadılar. Nike deyim. Nike dedin. Ayaqqabı falan. Qəşəng. Cola yoxsa Pepsi? Mən kola illərdir içmirəm, çünki içdiyimə görə içində bir nəsə bir böcək kimi falan, nəysə də. Məncə o Pepsi də ona daxil. İkisini də içmirəm, mən fantacıyam. Birini seçməlisən. Allah, kola yox. Всё. Pepsi. Kola yox dedim. Yox da biriniz yaxşı. Pepsi seç. Okey. Gəldik mənim ən çox sevdiyim suala. McDonald's yoxsa KFC? KFC. Amma bir şey deyəcəm. McDonald's-ın qabaq kartoşkalarını bəyənmirdim, KFC-ni sevirdim, amma o günlərdə McDonald's kartoşkasını çox bəyəndim. McDonald's-ın ümumiyyətlə marojnaları, kokteylləri, keksləri, mən deyəsən McDonald's-ı bəyəndim. Yox, KFC-nin sadəcə toyuq oldum. Bax, mən KFC-yə plus qoydum ha.
Amma McDonald's Okay. seviriz. Gəldi. Mercedes yoxsa BMW? Mən maşınlarla bağlı bir bilgim yoxdur. Görünüşü. Hansı daha belə cəlb edici görünür? Hansı yekədir? İkisinin də yekəsi var, balacası var. Sadəcə belə, yəni Mercedes-lə BMW-ni ayıra bilirsənmi? Yox. Vizual olaraq. Sıfır. Allahu Ekber. Logosunu da mı bilmirsən? Buradan göstər hansı Mercedes-dir? Mən yoxdur burada, mən nə edeyim indi burada? Bəs Mercedes saxlayan da yoxdur, BMW saxlayan da yoxdur. Bax, Mercedes-in logosunu bilirsən də. Bilirəm. Mercedes nəsə çox qəşəng şey deyil. BMW. BMW. Okey. Mən Porsche əslində. Okey. Növbəti sual. Bu dəfə artıq brend olaraq yox, məhsul olaraq. iPhone yoxsa Xiaomi? Xiaomi özünü irəlilədən bir markadır, amma iPhone. Azercell yoxsa Baxel? Valla internet paketlərinə görə əslində Azercell, amma işləmə falan tutmaqsa söhbətlərdə Baxel, Azercell deyim amma. Simim yoxdur amma. Okey, növbəti sual. Bravo yoxsa Araz? Arazın da maraqlı məhsullar tapmaq olur. Bravo əvvəllər yaxşı idi. Nə bilim. Yəni müştəri kimi Bravo yoxsa Araz? Bravo çox təmizdir də amma. Çirkli olsun, yəni nə? Yox, düzənlidir də yəni. Bravo yaxşı. Bravo. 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 Kapital Bank yoxsa Beynəlxalq Bank? Bankların heç şeyim yoxdur ki. Heç birindən belə bir alış-verişin yoxdurmu? Pul göndərmək falan filan. Leo Bank. Yoxdur elə bir seçim burada. Bir bank hansıdır? Kapital Bank. Bir bank. Bir bank, Kapital Bank. Əslində Kapital Bank da bir bank sayılır və son sualım Trendyol yoxsa Temu? Heç bir tətbiqdən istifadə eləmirəm, amma Trendyol daha bir deyəsən səviyyəsini qoruyur da. Temu daha biraz material olaraq, yəni. Amma yaxşı, bəs satış bacarığına görə Temu bacarır. Amma sənin seçimin nədir? Bu sənin seçimindir? Mənim seçimim gedib mağazadan isti-isti özünü almaq. Trendyol yoxsa Trendyol deyim. Trendyol və beləliklə Natavanın oyunda... İndi Elman oynayacaq. Xeyr olar. Biz oynarıq həmişə birlikdə. Çıxmaq istəyirəm mövzudan. Hayır, asla. Yaxşı, mən oynayıram. Okey. Elman. Aha. Apple yoxsa Samsung? Apple. Nike yoxsa Adidas? Nike. Cola yoxsa Pepsi? Cola. McDonald's yoxsa KFC? KFC. Mercedes yoxsa BMW? Əslində heç biri. Kakaş. Mercedes yoxsa BMW? Mercedes yoxsa BMW. Əslində heç birini bəyənmirəm, amma BMW. iPhone yoxsa Xiaomi? iPhone. Və iPhone-u yoxdur da. Azercell yoxsa bu o demək deyil ki, heç vaxt olmayacaq. Hə? Siz kofelər alsaz bizim Elmanın iPhone-u. Yo, elə şey. Ya mən onlar illər getdi də. Azercell yoxsa Baxel? Yenə də deyəcəm, o sənin dediyini təkrarlayacağam. Sırf bu suala sırf internet paketi tərəfindən cavab verəcəm. Ona görə də Azercell. Bravo yoxsa Araz? Bravo. Yoxsa heç kəsin vecdə deyil də telefondan necə danışa bilirəm, xət kəsildiyiniz zaman ancaq internet. Hə, internet buyurun. Bravo dedin. Bravo. Deyəcəkdim ki, Araz yoxsa Kapital Bank. Kapital Bank yoxsa ABB? ABB-dir bu. ABB, hə. Ayda, ABB-dən tanışlarım var. ABB. ABB yaxşıdır. ABB yaxşıdır. Mən bunu bayaq niyə götürdüm? Yəni mən əslində bax, burada bankdan məhsul aldım şeyi ilə müqayisə eləmirəm. Mən bu dəqiqə sırf app üzərindən şey edirəm. Bankın işləmə qaydaları, o gənc ABB ürəkdir. Kadrlar məncə orada işləyir, ona görə ora daha yaxşı gedir. Çox maraqlıdır, appi də çox gözəl. Trendyol yoxsa Temu? Temu. Mən Trendyoldan heç nə almadığıma görə Temu. Oyunumuzun qalibi Elman. Bu oyunda qalib yoxdur. Bu oyunun qalibi ikimizik. Yəni sən də qalibsən, mən də qalibəm. Bu oyunun qalibi əslində özünü düzgün isbatlayan satış mərkəzləridir. Bəli. Dostlar, satış mövzusu sizə maraqlıdırsa, mütləq kanala abunə olun. Yox, biraz düzgün cümlə olmadı. Sırf satış, yəni bu o demək deyil ki, biz hər dəfə satışdan danışacağıq. Mən bu dəqiqə şokdayam. Natavanın kamerası 40 dəqiqədir ki, çəkir. Əşəd bir şeydir. Mərkəzi bilib bizi rezil etməyi də harika ciddən. Təşəkkür edirəm Natavan. Mən də təşəkkür Bu gün edirəm səndən bax
abartmıram, bu gün səndən çox şey öyrəndim. Bilmədiyim bir alanda. Doğrudan da həqiqətən də çox ağıllı, çox maraqlı fikirlər. Mən də sən həmişəki kimi qəşəng başlıqları seçmişdin ki, hansı ki mən də o bəzi sözlərdən falan, frazalardan istifadə elədin, bölgülər elədin, onlar da çox maraqlı idi, bilgilendirici idi. Çox təşəkkür edirəm. Görürsüz ki, bizim podkastlar digər podkastlar kimi boş deyil. Maariflənmək istəyirsinizsə kanala abunə olun, şərh yazın. Buradan biz və videomuzu bəyənin. Bu Natavan sözü bilirsiniz kimi atdı? Ceyda Kasabalıya. Ay, onlar da qəşəng nə oluyor yanın qəşəng podkastı başlayıb. Hər kəs artıq podkast çəkir. Bizə baxıb podkastla başladılar. Sizdə biz necədir? Hər kəs podkast çəkirdən də əlavə, hər kəs artıq danışmaq istəyir. Danışmağa yığıblar da, artıq o yığdıqlarını cimrilik etmədən, simiclik eləmədən tökür. Və siz baxın hardan nə yığırsınız. Valla əslində məncə yaxşıdır, pis şey deyil. Qoy çəksinlər. Pis şey deyil. Daha çox çəksinlər. Prosta bu o deməkdir ki, hər yerindən duran danışacaq. Yox, danışsın, amma doğru danışsın. Məsələn, ortada rəqabət olacaq da, bax. Satışın bir maraqlı şeylərdən biri də rəqabətdir. Onların doğru danışıb əyri danışmağından əlavə baxır sən hansının tökdüyünü yığacaqsan. O belə deyək, alıcıya qalan bir şeydir. Dostlar, biz satış mövzusuna bir də qayıdacağıq və imkan daxilində buna qonaqla qayıdacağıq. Hətta 2 dəfə qayıdacağıq. Birini Natavan hazırlayacaq, onun önərilərindən davam edəcək. Digərini isə alınsa, qismət olsa, ad falan çəkməyim, tanınmış bir satış mütəxəssisi ilə birlikdə mövzumuzu danışacağıq. Təşəkkür edirik bizi izlədiyiniz üçün. Bura qədər izlədinizsə, bura qədər dinlədinizsə minnətdarıq. Kanala abunə olun, videoları bəyənin. Bizə kofe ala bilərsiniz, bizə iyanə eləyə bilərsiniz ki, o iyanələrimiz bizim sırf podkastımızın inkişafına xərclənəcək. Dostlar, təşəkkür edirik, minnətdarıq. Növbəti həftə, növbəti mövzumuzda görüşərik. Hələlik. Hələlik.